Rusiya Mərkəzi Hərbi Dairəsinin 41-ci Əlahiddə Ümum Qoşun Ordusu Komandasının müavini General-Mayor Andrey Suxovetski Ukrayna ilə müharibə zamanı həlak olub. Bu barədə Komsomolskaya Pravdanın müxbiri Aleksandr Kot Telegram kanalında bildirib. Məlumatı Azadlıq Radiosunun Moskva müxbirinə Döyüş Qardaşlığı Ümum Rusiya Veteranlar İctimai Təşkilatının Kirov Regional Bölməsində təsdiqləyiblər. Rusiya Müdafiə Nazirliyi generalın ölümünü rəsmən təsdiqləməyib. Qeyd edək ki, Suxovetski Ukrayna ilə müharibə zamanı ölümü məlum olan ən yüksək rütbəli Rus hərbiçisi hesab edilir.